Abad yol rahatlığın, təhlükəsizliyin, həm də estetik gözəlliyin göstəricisidir. Bu həqiqət Sumqayıt şəhərində daha çox öz mahiyyətinin dəyərli effektini sübuta yetirir. Sumqayıt şəhərində son 2 ildə geniş vüsət alan abadlıq quruculuq, əsası yenidən qurma və təmir tikinti prosesində müasir yol infrastrukturunun qurulması ön plandadır. Şəhərin giriş və çıxış hissələri, o cümlədən məhəllə daxili yollar düzəlib, asfalt örtüyü vurulub, bardur və səkilər səliqə ilə düzülüb. İndi hər bir sürücü rahat şəkildə şəhər ərazisində hərəkət edə bilir. Şəhərin Səməd Vurğun küçəsi də xüsusi əhəmiyyət kəsb edən yolu özündə ehtiva edir. Ərazidə bir çox sosial obyektlərin, müəssisə və təşkilatların xeyli sayda əhalinin istifadə etdiyi küçə əvvəllər çala-çuxur yerləri ilə sürücülərin rahatlığını əlindən alırdı. Şəhər rəhbərinin göstərişi ilə ümumi uzunluğu 9 kilometr olan Səməd Vurğun küçəsi də yol infrastrukturu layihələrinin içində önəmli ərazi olaraq yeniləndi. Artıq əraziyə asfalt örtüyü vurulub, bardurlar qoyulub, ətraf səliqəyə salınıb. Demək olar ki, işlər tamamlanmaq üzrədir. Bəli, İndi bu dairəvi yol Səməd Vurğun küçəsi də Sumqayıtın müasir əfsanəsində yeni bir səhifə olacaq. Qısa müddət ərzində Hacı Zeynal Abdin Tağıyev qəsəbəsi ilə Sumqayıt şəhərini birləşdirən avtomobil yolunun tikintisinə başlanmışdır ki, bu işlər də daimi davam etdirilir və qısa müddətə başa çatdırılması nəzərdə tutulmuşdur. Avtomobil yolunun 9-cu kilometrində asfaltlama işləri aparılır. 9 kilometr hissənin bir hissəsi bildiyimiz kimi bir tərəfli hərəkət zolağına malik idi. Digər hissəsi isə iki tərəfli hərəkət zolağından ibarətdir. Bundan əlavə Heydər Əliyev prospektində işlərə başlanılacaqdır. Hal-hazırda Heydər Əliyev prospektində bildiyimiz kimi yolun profilə salınması işlərinə başlanmışdır ki, yəni bu da asfalt qatının qoyulması üçün hazırlıq işləri deməkdir. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.